Ve dostlar bir statusla var. O çok tanıdığımız bir şahsın statüsüdür. Jurnalisti. Maraqlı bir Teymur Zahidoğlu'dan bir statüsü var aziz dostlar. Çok xahiş edirəm diqqətlə dinləyin bunu. Hərbi vətənpərvərlik mövzusunda yazan, imzası olan tanıdığımız jurnalistlərdəndir. Maraqlı bir status yazıb dünən mən onu təqdim etmək istəyirəm Teymur Zahidoğlu'dan. Demək, əziz dostlar bu saat təqdim edəcəm. Teymur Zahidoğlu yazır. Bilirəm, yazdığım bu fikirləri dostluğumda olan 6-7 nəfər bəyənməyə özündə cəsarət tapacaq, yoxsa yox. Qalan 1000 nəfərdən çox adam ya görməmiş kimi davranacaq, ya da bu fikirlərə reaksiya verməyə lüzumsuz biləcək. Çünki hara gedir getsin, işi məmurdan keçir çörəyi, məmurdan gəlir. Əslində bu statusu bəyənməyəcək adamların problemi deyil. Bizim jurnalist olaraq yetişdirdiyimiz cəmiyyətin üzü, siması bundan artıq olmaz, ola bilməz. Kontekstdən uzaqlaşmayım. 25 illik jurnalist təcrübəmə əsasən deyə bilərəm ki, mərhum Heydər Əliyevin vəzifəyə təyin elədiyi məmurların böyük əksəriyyətinin xislətində bir canavarlıq vardısa da, adamların bütün mənfi tərəflərinin fonunda şəxsi xüsusiyyətlərində bir bütövlük, xislətlərində böyüklük vardı. Adamlar sözün həm yaxşı, həm də pis mənasında sözlərində bütövidirlər. Çox xahiş edirəm, paylaşın dostlar. Son 5 ildə xüsusilə bölgələrdə vəzifəyə təyin edilənlər elə bil, maniken siyasətinin təzahürünün nəticəsidir. Elə bil, daha bütöv adamlar tükənin vəzifəyə yerləşdirilməkdən üçün. Elə bil, daha bütöv adamlar tükənib vəzifəyə yerləşdirilmək üçün. Daha çaplı məmur tapmaq olmur sanki, çox nadir halda. Vəzifəli şəxslə rastlaşmaq olur ki, istər mənfi cəhətdən, istər intellektual baxımından cəmiyyətdə ölkənin birinci şəxsini təmsil eləməyə layiq olsun. Məmur necə olmalıdır? Çox çətin sualdır. Ola bilər ki, məmurun intellektual səviyyəsi orta xəttdən aşağı olsun. Ola bilər ki, məmurun özünü aparmaq qabiliyyəti biraz ego yüklü olsun. Ola bilər ki, məmur hesab eləsin ki, özü başını dəvəquşu kimi quma soxub dalının çöldə olduğunu unutsun. Ola bilər ki, məmur tabeliyində olan hansısa dövlət qurumunun 3-5 manata möhtac işçilərindən vəzifələrindən kənar işləri yerinə yetirdirib, zəhmət haqqıları hansısa qurama MMC-nin xeyrinə aformut elətdirsin. Ola bilər ki, məmur hansısa MMC-nin Əndirabadi tenderindən əldə edilən pulları yumağın yollarını usta səviyyəsində bilsin. Ola bilər ki, təyin edildiyi vəzifənin sayəsində əldə etdiyi dolayı gəlirləri Türkiyədə paytaxtın müxtəlif rayonlarındakı gəlir yerlərinin inkişafı üçün yönəltsin. Çox şey ola bilər. Hətta bu statüs sabah mənim qaralanmağım üçün vasitə ola bilər, vəsilə ola bilər. Amma bütün bunlar nisbi şeylərdir. Əsas məsələ məmurun yalancı olmamasıdır. Rəhbərlik etdiyi rayonun sakininə, ziyalısına, qazisinə, şəhid ailəsinə yalan danışan, verdiyi vədi gözləməyə qoyan, başçılıq etdiyi müəssisənin işçisini, təşkilatın əməkdaşını aldadan məmur hamıdan əvvəl ona etimad göstərib onu həmin vəzifəyə təyin edən dövlət başçısına xəyanət edir. Ölkə rəhbəri ilə istənilən zaman görüşə bilməyən sıravi vətəndaş rayon rəhbəri ilə qarşılaşdıqda, amma bu qarşılaşmadan sonra bütün təsəvvürlərinin fiyaskoya uğradığını, uçuruma yuvarlandığını dərk edincə, onda ölkənin hakim strukturlarına inamsızlığın formalaşmasından başqa heç bir təsəvvür formalaşmır. Çox gördük. Hayli köylü icra başçılarının çoxu ilə işlədik. Neçəsi bir vaxtlar rəhbərlik etdiyi rayona gəlməyə üz də tapa bilmir. Neçəsi həbsdən yayına bilmədi. Neçəsi həbsdən çıxdı, dünyasını dəyişdi. Neçəsi harın böyütdüyü balasının güdazına getdi. Amma elələri var ki,
gözü tam satmasa da bacardığı kadar ölkə başçısının etimadını doğrultmağa çalışır. Bugünkü reallıqların, bugünkü imkanların, bugünkü təfəkkürlərin imkan verdiği meyarlardan daha çox. Nəysə, məmur yalansıdırsa, o öz dövlətindən çox, onun dövlətini istəməyən irtizasları xeyrinə və öz şəxsi maraqlarına xidmət edir. Nə vətən, nə bu millətin sabahı, nə dövlətin gələcəyi onun üçün maraqlı deyil. Təsadüfən əlinə düşmüş şansı, türklər demiş, kullanıb bu milləti aldatmaqla sərvət toplamağa girişib. Xeyirli olsun qazandığı, əgər olacaqsa əgər. Bəzi məmurlar bir şey unudurlar. Nə qədər pullansalar da, nə qədər yeşərsələr də, nə qədər şişsələr də, Azərbaycan Respublikası Prezidentinin bir sənəd üzərindəki imzasından böyük deyirlər. Təşəkkürlər. Bəyənirəm statusu. Efirdən səsləndirirəm. Tamaşaçılara da deyirəm ki, bəyənin, paylaşın. Çox maraqlı. Görək, kimlər nə yazır? Nadir Novuz yazır ki, acı həqiqətlərdən cəsarətlə, acı həqiqətləri cəsarətlə qələmə alan Teymur bəy, sizi alqışlayıram və uğurlar arzulayıram jurnalist fəaliyyətinizdə. Digərləri yazıb. Təkcə Daşqın Abdullayev yazır. Təkcə dövlət qulluğunda çalışan məmur mu? Əsla. İndi dövlət qayğısında olan özəl qurumlarda da eyni vəziyyətdir. Etiraz edəndə də sənə verəcəkləri net cavab var. Ölkədə belədir, bura isə özəldir. Xoşun gəlmir, xoş getdir. Amma yenə də binəva işçi sabaha ümidi bəlkə düzələr misalı. Novruzəlinin post qutusu əhvalatında ağasından müsbət reaksiya olmasına bənzəyir. Bir də görürsən ki, gözləyə-gözləyə yaş da ötüb karyerada. Bunu Daşqın Abdullayev yazır. Emin Şahveranov yazıb ki, Şahveranov, var ol qardaş, peçat hələ biraz yumuşaq yazmışsan. Maya xanım yazır Quliyevə, şəhid anasıdır. O yazır ki, Xankəndiyə futbola gedərkən Ağdamdan, Quzanlıdan çıxmamış canlı yayım açmışdım. TikTok'da və məndən başqa qazilərdən də canlı yayımda olanlar vardı. Bilirsiniz nə oldu? 6G avtobusunda canlı yayım edən filankəs, bəhmənkəs və Maya xanıma deyin, canlı yayımı saxlasınlar, Xankəndiyə çatanda edərlər. Bu ölkədə kim harada və nə edir, əlləri ilə qoymuş kimi bilirlər. Mən bunu çoxdan bilirəm, sadəcə son olan hadisəni yazdım ki, siz də bilin. Takşto xanım yazır. Burada sıradan bir insanların nə etdiyini bilənlər, məmurların aldığı nəfəsi ilə bilirlər. Ona görə də mən nağıllara nifrət edirəm. O üç alma təpəmizə düşüb, neçə vaxt ki, necə ki, vaxt ilə Newtonun təpəsinə düşdüyü kimi, hə, biz niyə kəşflər etmirik? Çünki dediyiniz, o robotlaşma əsrindəyik. Təhsili ediblər 5 fənnin üzərində. O da pulla deyə Maya Quliyeva şəhid anası yazıbdır. Digəri yazır dostlar. Əsəd Həsənov yazır ki, mənə elə gəlir bu fikirlə böyük bir kütlə razılaşacaq. Mən bu fikirlərə o qədər də ortaq nöqtəm var ki, sadəcə mənə belə bir məmurların əməllərini açığa çıxarmaq üçün cənab prezident xalqa açar qapı etməlidir. Çünki biz xalq olaraq vətənimiz üçün, millətimiz üçün anında bir yolunu olmağı bacarırıq. Dövləti də qorumaq inanın ki, bu kasıb təbəqənin çiynindədir. Çünki nəsə olanda kasıbın balasının sinəsini qabağa verir. Məmur öz yerində olur, amma sonunda xalqı üçün, vətəni üçün heç sinə etməyən məmurdan biz keçməli oluruq. O da səni ya barmağına dolar, ya da kəskin rədd edir. Bu ədalətli deyil. Cənab prezidentə dəfələrlə məktub yazdım. Bir məmurun şəhid ailəsini incitdiyi üçün, amma o məktub belə ünvana gedib çatmadı. Mənim sadəcə Allahdan bir arzum var. Qarabağ çox müqəddəs torpaqdır. Kaş ki, bizim tanıdığımız məmurlar o torpağın yiyəsi olmasınlar. Çünki indiki məmurların bir çoxu hər şeyin ona məxsus olduğu kimi davranır. Hörmətli izləyici Əsəd Həsənov, o müraciəti göndərin bizə, görək hansı məmurdur ki, şəhid ailəsinin incidir. Efirdən verək. İnqilab Şirinli yazır ki, məlliyini itirmiş, simasız
rüşvətxor və kreslosun ailəsindən çox istəyən məmurlar sayına görə Azərbaycan dünyada birinci yerdədir. Süleyman Qaziyevə yazır, nə qədər ki məmura qanun ali və xalqın qulluqçusu olduqda başa salınmayacaq, bu ölkədə heç bir inkişafdan söhbət gedənməz. Süleyman Qaziyevə bir daha təkrar edirəm yazsın, nə qədər ki məmura qanunun aliliyi və xalqın qulluqçusu olduğu başa salınmayacaq, bu ölkədə heç bir inkişafdan söhbət gedə bilməz. Belə əziz tamaşaçılar, dəyərli izləyicilər, bəyənin, paylaşın, çox xahiş edirəm, kanala da abunə olmağı unutmayın. Fikirlərinizi yazın.